Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli elm, poeziya, şeir sevərlər, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı videolar çəkərək paylaşıram, təqdim edirəm və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz və sizlərə təşəkkür edir, minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndələrindən biri, kimya elminin duhası, dahi alim, pedaqoji elmlər doktoru, professor Tağı müəllim Tağıyevin ölkəmizdə bir çox elmi metodik jurnallarda, məcmuələrdə ayrı-ayrı universitetlərin elmi əsərləri, məcmuələrində dərc olunan elmi əsərləri ilə tanış etməyə çalışacağam. Belə ki, Tağı müəllimin həm Azərbaycanda, həm Rusiyada, həm digər xarici dövlətlərdə çap olunan elmi metodik jurnallarda bir sıra silsilə şəkilli elmi məqalələri dərc olunur. Tağı müəllim ölkəmizdə yeganə alimdir ki, kimyanın tədris metodikası üzrə pedaqoji elmlər doktoru dissertasiya işi müdafiə edib, elmlər doktoru adı almışdır. Və Azərbaycanda ekoloji problemlərin həlli, məzmunu və həlli yolları ilə bağlı yeganə alimdir ki, yenə doktorluq dissertasiyası müdafiə etmişdir. Tağı müəllim hal-hazırda Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya kafedrasında çalışır. 83 yaşlı ağsaqqal bu qocaman alimimiz hələ də fəaliyyətini davam etdirir və bir çox məqalələrlə ölkəmizin və o cümlədən xarici ölkələrin elmi jurnallarında çıxış edir. Belə ki, onlardan bəzilərini sizlərə tanış etmək istəyirəm. Belə ki, Azərbaycan təhsili ilə bağlı Azərbaycan Məktəbi jurnalında, Azərbaycan Təhsil jurnalında gördüyünüz kimi bax, dövlət əhəmiyyətli tədbirlərdə həmçinin çox fəal iştirak edir. Tağı müəllim Azərbaycan təhsilinə, elminə böyük xidmətlərlə öz bacarığı ilə böyük xidmətlər göstərir. Bundan başqa Kurikulum Elmi Metodik jurnalında gördüyünüz kimi jurnalların bəzilərini sizlərə təqdim etməyə çalışacağam. Düzdür, zaman az olduğuna onların hamısını sizə göstərə bilmərəm. Çünki Tağı müəllimin 200-dən çox elmi əsəri və 100-dən çox kitabı nəşr olunmuşdur. Bunlar gördüyünüz kimi məktəbdə kimya, məktəbdə Azərbaycan kimya elminə də böyük töhfələr vermişdir Tağı müəllim və bu əsərləri metodik vəsaitlər, dərs vəsaitləri, proqramlar və sairə onlarca, yüzlərcə belə əsərləri mövcuddur və Tağı müəllimin əsərləri həm orta məktəbin kimya müəllimləri üçün, o cümlədən ali məktəblərin kimya fakültəsində təhsil alan tələbələr üçün, aspirantlar, doktorantlar, elmi tədqiqat işləri aparan mütəxəssislər üçün çox faydalıdır. Gördüyünüz kimi Tağı müəllimin ölkəmizdə də xarici ölkələrlə yanaşı bir çox əsərləri çıxıb. Gördüyünüz kimi kimya məktəbdə jurnallarında Pedaqoji Universitetin, Bakı Dövlət Universitetinin, Gəncə Dövlət Universitetinin, təhsil problemləri institutunun, o cümlədən Sumqayıt, Naxçıvan Dövlət Universitetlərinin və s. Elmlər Akademiyasının elmi əsərlər məcmuəsi, silsiləsi məcmuəsi jurnallarında da Tağı müəllimin mütəmadi əsərləri dərc olunur. Bundan başqa Tağı müəllim bir çox elmi praktik konfranslarda iştirak edir və həmin konfranslarda öz məruzələri ilə, məqalələri ilə çıxış edir. Kimya məktəbdə jurnalında isə silsilə şəklində saysız hesabsız Tağı müəllimin məqalələri, əsərləri dərc olunmuşdur. Əziz dostlar, çıxışımın sonunda pedaqoji elmlər doktoru professor Tağı müəllimə fəaliyyətində uğurlar arzulayırıq. Uzun ömür, can sağlığı və gələcəkdə daha böyük, daha geniş, tərkibli elmi əsərlərlə bizim gənc nəsli tərbiyələndirib, sevindirmək və onlar da Tağı müəllimin bu əsərlərindən faydalanırlar və öz təşəkkürlərini bildirirlər. Tağı müəllim həm universitet tələbələrinin, həm rəhbərliyin, həm kollektivin dərin rəğbət və hörmətini qazanmışdır. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube'da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salamat, xoşça qalın.